Bakıda məktəblilərin başqa bir şagirdə qarşı təhqir edici, alçaldıcı davranışlarını sərgiləyən video görüntü ölkə gündəmini zəbt edib. Hazırda gənclərin əməli hüquq mühafizə orqanları tərəfindən xuliqanlıq maddəsi ilə təsnifatlandırılıb, cinayət işi başlanıb. Yeniyetmələrin valideynləri polis orqanlarında izahatlar yazıb. Hüquq mühafizə orqanları məlumat verib ki, məktəblilərin gənc qıza qarşı alçaldıcı davranışlarının səbəbi sosial şəbəkədə onları təhqir etməyidir. Yeniyetmələr izahatda bu üsulla təhqir edən şagirdə özlərinə məxsus cəza verdiklərini açıqlayıblar. Həm zərər çəkən, həm də zərər verən tərəfə aid olan gənclərin davranışları barədə psixiatr Aytən Namazova danışıb. Bu günlərdə sosial şəbəkələrdə yayımlanan 3 nəfər gəncin, 3 nəfər yeniyetmənin bu şəkildə video çəkərək paylaşması ilk növbədə məsuliyyətə cəlb olunmalıdır təbii ki. Və bu yeniyetmələrin hər üçünün bu şəkildə video yayımlanması bir valideyn olaraq ilk növbədə bizi çox təsirləndirir. Digər bir tərəfdən bir həkim mütəxəssis psixiatr olaraq yanaşdıqda hər üç yeniyetmənin psixoloji vəziyyəti dəyərləndirilməlidir və həmin yeniyetmələrin psixoaktiv maddələrdən istifadə edilib edilməməsi aşkarlanmalıdır. Çünki bu şəkildə videoların paylaşılması, bu şəkildə hərəkətlərin sərgilənməsi, qeyri-etik davranışların ifadə olunması və empati hissinin olmaması bir mənalı qarşılanmır təbii ki və güman olunur ki, bunlar psixoloji tərəfdən araşdırılacaqdır, psixiatr mütəxəssis tərəfindən müəyyən ediləcəkdir, psixoloji durumu dəyərləndiriləcəkdir, eyni zamanda hüquq mühafizə orqanları tərəfindən məsələ ilə bağlı olaraq ciddi tədbirlər görüləcəkdir. Xatırladaq ki, hüquq mühafizə orqanları məlum videonu tirajlamamağı və gəncləri bu insidentlə bağlı daha çox sarsıtmamaq üçün yanlış informasiyaları yaymamağı xahiş edib.